Ümumilikdə vəfat edən hər bir şəxsin topladığı pensiya kapitalı onun ailəsinə, ailə başçısını itirməyə görə pensiya təyin olunmasına hüquq yaradır. Yəni, şəxs gələcəkdə yüksək pensiya ala bilməsinə imkan verən pensiya kapitalı toplayıbsa, lakin pensiya yaşından əvvəl vəfat edibsə və ya həlak olubsa, həmin pensiya kapitalı onun ailəsinin yüksək pensiya təminatı üçün əsas yaradır. Bu barədə yüksək pensiya alan hərbiçilərin ailəsinə pensiyaların verilməsi ilə bağlı sorğusuna cavab olaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən məlumat verilib. Qeyd olunub ki, qanunvericiliyə əsasən ölkənin müdafiəsi zamanı həlak olmuş və ya xəsarət alması nəticəsində sonradan vəfat etmiş hərbi qulluqçuların ailələrinə də pensiya təyin edilir. Nazirlik eyni zamanda son döyüşlərdə könüllü yaxud ehtiyatdan çağırılaraq xidmət edən hərbiçilərə aylıq maaşın verilməsi məsələsinə də aydınlıq gətirib. Stat. Vətən müharibəsində könüllü yaxud ehtiyatdan çağırılaraq iştirak etmiş hərbiçilərin iş yeri və əmək haqqı saxlanılır. Hərbi xidmətlə əlaqədar əmək haqqının ödənilməsi məsələsi Dövlət Sosial Müdafiə Fondunun səlahiyyətlərinə aid deyil. Statın sonu. Əlilliyi olan şəxslərə əlillik müavinətindən başqa hansısa əlavə aylıq ödənişlərin edilməsi məsələsinə gəlincə, ümumilikdə əlilliyə görə iş stajına uyğun olaraq aylıq pensiya və ya müavinət verilir. Stat. Müharibə əlillərinə isə həmin pensiya və müavinət eyni zamanda Azərbaycan Respublikası Prezidentinin aylıq təqaüdü təyin olunaraq ödənilir. Statın sonu. Məlumat üçün bildirək ki, Müdafiə Nazirliyinin məlumatına görə Vətən müharibəsində silahlı qüvvələrimizin 2783 nəfər hərbi qulluqçusu həlak olub. Onların sırasına 103 nəfər hərbi qulluqçunun DNT analizi metodu ilə şəxsiyyətinin müəyyən edilməsi üzrə işlər davam etdirilir. 100 nəfərdən artıq hərbi qulluqçumuz isə itkin düşmüş hesab olunur. Onların tapılıb ailələrinə məlumat verilməsi üçün zəruri tədbirlər görülür. 1245 nəfər hərbi qulluqçumuzun tibb müəssisələrində müalicəsi davam etdirilir.